Kış aylarının sevilen saatlerinden olan bol vitaminli vinaigre salatanın hazırlanmasını paylaşacağım sizlerle. Keçirəm hazırlanma qaydasına. İlk öncə qazanımın içərisinə 4 ədəd kökü əlavə edirəm. İstifadə etdiyim ərzaqların hər birisinin miqdarını videonun açıqlama qismində də qeyd edəcəm. Üzərinə çıxana qədər su əlavə edirəm və ocağımın altını yandırıram. Üzərinə duz da əlavə edirəm və qaynayıb pişməsini gözləyirəm. Daha sonra başqa bir qazanın içərisinə 2 stəkan quru lobiya əlavə edirəm. Stəkanların ölçüsü 200 ml-dir. Lobiyaları yaxşı-yaxşı yuyuram. Daha sonra üzərinə çıxana qədər su əlavə edirəm. Duz da əlavə edirəm və qaynayıb pişməsini gözləyirəm. Mən kartofları doğrayaraq qaynatmağı sevirəm. Belə mənim üçün daha rahat gəlir. Təbii ki, siz istəsəniz qaynadıb daha sonra da doğraya bilərsiniz. İlk öncə kartofları halqa-halqa doğrayıram. Daha sonra kub-kub formada doğrayıram. Kartofları çox da kiçik doğramaya ehtiyac yoxdur. Ümumiyyətlə, vinaigre salatına istifadə olan ərzaqları çox kiçik doğramağa ehtiyac yoxdur. Kartofların hamısını doğradıqdan sonra qazana əlavə edirəm. Üzərinə çıxana qədər su əlavə edirəm. Ocağımın altını yandırıram və duz da əlavə edirəm. Belə daha tez bişir. 4-5 dəqiqə ərzində artıq tam bişərək yumşalır. Belə əlimlə yumşaldığını yoxlayıram, daha sonra süzürəm. Çuğundurlarımı da qaynadıram. Daha sonra soğanları doğramağa keçid edirəm. 5 ədəd soğandan istifadə edirəm. Yenə dediyim kimi, hər birisinin ölçüsünü videonun açıqlama qismində də qeyd edəcəm. Soğanlar da çox kiçik doğramaya ehtiyac yoxdur. Soğanların hamısını doğrayıb tavaya əlavə edirəm və ocağın üzərinə qoyuram. Üzərinə çıxana qədər duru yağ əlavə edirəm və bir çay qaşığı da duz əlavə edirəm. Bu qədər yağ artıq kifayətdir. Daha sonra artıq qızarmasını gözləyirəm. Qaynanmış kökləri də doğrayıram yenə. Kub-kub formada doğrayıram. Yenə dediyim kimi, çox da kiçik doğramaya ehtiyac yoxdur. Belə gördüyünüz kimi. Daha sonra kökün üzərinə kartofunu da əlavə edirəm. Lobiyanı əlavə edirəm. Çuğundurlarım qaynadı, yumşaldı, qabığını soydum və eyni ilə digər ərzaqlar doğradığım kimi doğrayıram. İlk öncə halqaları ayırıram, halqa formasına doğrayıram. Daha sonra yenə kub-kub formada doğrayacağım. Və kələm turşusundan istifadə edirəm. İlk öncə kələm turşusunu biraz sıxıram, suyunu çıxardıram. Daha sonra doğrayacağım taxtanın üzərinə alıram və doğrayıram. Doğradıqdan sonra yenə yaxşı-yaxşı sıxaraq suyunu çıxardıram. Soğanlarım da artıq qızarmağa başladı. Belə biraz qızılı rəng alması artıq kifayət edir. Çox da qızartmağa ehtiyac yoxdur. Və belə qazın üzərindən götürürəm və ərzaqlarımın üzərinə əlavə edirəm. Ən son olaraq isə üzərinə ev kişnişi əlavə edirəm. Bir dəstə yarımı qədəri ev kişnişim var. Doğrayıram. Və üzərinə əlavə edirəm. Yarım çay qaşığı qədər üzərinə istiot əlavə edirəm və qarışdırmağa başlayıram. Ərzaqları qaynadanda əlavə etdiyim duz və son olaraq isə soğanı əlavə etdiyim duz artıq bəs elədi. Yaxşı-yaxşı qarışdırmaq lazımdır. Hazırladıqdan yarım saat sonra artıq yemək olar. Tam ərzaqların hər birisinin dadı bir-birinə qarışır. Və artıq gördüyünüz kimi hazırdır. Bişirən hər kəsə nuş olsun. Bəyəndinizsə bəyən düyməsindən basmağı, kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Növbəti videolarda görüşənə dək hələlik.